illər ən çətin zaman, can verən zamandır. Dünya bitdi vəssalam. Bütün həvəslər hamısı söndü. Dostluq hər şey yaddan çıxıb. Gedirsən əbədiyyətə, dünya ilə vidalaşırsan. Dünya ilə vidalaşırsan, görürsən ki, heç kəsin əlindən bir şey gəlmir. Şeytan gəlir, deyir ki, mənə sığın, mənə sığın. Mən həll eləyəcəm. Görsən heç kəsin əlindən bir şey gəlmir. Hədislərdə var, şeytan sizin imanınız barədə gücünü o vaxta saxlayıb. Bütün gücünü saxlayıb can verən vaxta ehtiyatlı olun. Orda nəman olacaq bizə? Allah barədə bəd guman olanlar orda şeytana sığınacaq. Amma Allahın rəhmətinə ümidvar olanlar deyəcəksən, gedim, mənim Rəbbim var. Düzdür, mən günahkaram, amma mərhəban Allaha tərəf gedirəm. Bu söz bəsdir. Kim bu sözlə dünyadan köçsə bağışlanıb. Mən bu vədəni hədislərə, ayələrə istinadən aşrədə öz sevə bilərəm